10. sinif Cəbir 3-cü bölmə A variantı. Birinci çalışmanı tələb edir ki, ədədlər cütündən hansı eyni bir bucağın sinüs və kosinus ola bilər? Eyni bir bucağın sinusu və kosinusu ilə bağlı eynilik bilirik. Sinus kvadratı alfa, üstəgələ kosinus kvadratı alfa bərabər edir. Sadəcə bizdən tələb olunan bunları yoxlamaqdır. Hansıların kvadratlarının cəmi vahidə bərabər edir. A bəndindən başlayaq. 0,4-nin kvadratı 0,36. 0,8-in kvadratı 0,64. Doğrudan onu toplayanda 1. Deməli, doğru cavab A bəndidir. Deməli, bir daha fikir verək. Bizdən eyni bir bucağın sinusu ilə kosinusuna uyğun gələ biləcək ədədlər çıxdı. Biz də yadınıza salmalıdır ki, eyni bir bucağın sinus və kosinusunun kvadratları cəmi vahidə bərabərdir. Onda belə çıxır ki, yoxlamaq lazımdır ki, bu ədədlərdən hansıların kvadratlarını toplayanda 1 eləyir. Və A bəndini yoxladıq, A bəndi doğru çıxır. İkinci çalışmanın tələbi bir qədər fərqlənir. Birinci çalışmada eyni bir bucağın sinusu və kosinusu ola bilər tələbi var idisə, burada eyni bir bucağın tangensi və katangensi ola bilər. Eyni bir bucağın tangens və katangensindən bağlı bildiyimiz eynilik tangens alfa vuraq katangens alfa bərabərdir. Yəni, hasili birə bərabər olmalıdır və ya başqa cür desək, birbirinin tərsi olmalıdır. Gördüyümüz qədərincə, 1 ilə 2 də 1 birbirinin tərsi deyillər və onlar birbirinə vuranda vahid alınır. 3-də 1, 3-də 1-ə vurulanda eynən, 0,4-ü 0,6-ya vuranda yenə də birə bərabər deyil. 2-də 1 ilə mənfi 2-də 1 tərs deyillər, əksdirlər. Amma Y bəndə doğrudur. 3-də 2-ni 2-də 3-ə vuranda vahidə bərabərdir. Deməli, doğru cavab Y bəndədir. Cəmi radianla ifadə edin. Bu demək ki, gərək birinci onda dərəcəni radiana çevirək. Bilirsiniz, dərəcəni radiana çevirməkdən ötürü fi bölək 180 ifadəsinə vurmaq lazımdır. Üstəgələ fi'nin özü bərabərdir. 180-ə 120-nin 60-a ixtisar getdiyini nəzərə alsaq, 3, 2, bunda 3-də 2 pi, üstə gələk pi. Ortaq məxrəcə gətirsək, 3-də 5 pi. Y bərabərdə 12 kosinus x, üstə gələk 5 sinus x funksiyasının ən kiçik qiymətini tapın. Ümumiyyətlə, gəlin birinci funksiyanın ümumi şəklində tanış olaq. A sinus x, üstə gələk B kosinus x funksiyasıdır. Bunu bizdən əgər qiymətlər çoxluğunu tələb eləsələr, bunda mənfi kök hatta a kvadrat plus b kvadratından kök hatta a kvadrat plus b kvadratına qədər özləri də daxil olmaq şərti ilə dəyişir. İndi bizə deyəndə ki, ən kiçik qiymətini tapın, sözsüz ki, bundan kiçik qiyməti olmayacaq. Onda bu ifadənin ən kiçik qiyməti budur. Yəni, mənfi kök hatta 144, üstə gələ 25, mənfi 13. Y bərabərdir 2 kosinus 2x, üstə gələk sinus kvadratı x funksiyasının ən böyük qiymətini tapın. Ümumiyyətlə, trigonometrik funksiyalarla bağlı belə bir ən böyük qiymət, ən kiçik qiymət, ümumiyyətlə qiymətlər çoxluğu belə bir şey tələb olunursa, yaxşı olar ki, içərdəki ifadədə elə çevirmələr aparasınız ki, sadəcə bir dənə trigonometrik funksiya qalsın. Bu da hal-hazırda gördüyünüz kimi 2 dənə trigonometrik funksiya var. Argumentləri də fərqlidir. Bunu da görək, hansı çevirməni aparmaq mümkündür ki, biri qalsın. Kosinus 2x bilirsiniz, x-ə nəzərən 2 qat bucağın kosinusudur. 2 qat bucağın kosinusunsa, bildiyimiz qədərincə nə az, nə çox 5 düsturu var. Həmin o 5 düsturdan hansını istifadə eləməliyəm ki, daha əlverişli olsun hal-hazırda. Gəlin, yalnız sinusla olan formasını götürək. 1 minus 2 sinus kvadratı x formasını. Bu da 2-yə vuraq. 2 vurulsun, 1 minus 2 sinus kvadratı x. Üstə gələk sinus kvadratı x. Yəqin ki, başa düşdünüz nəyə görə yalnız sinusla olanı götürdüm. Çünki onsuz da mənə lazımdır ki, burada bircə dənə ya sinusla, ya kosinusla bağlı olan bircə ifadə qalsın. Hal-hazırda gördüyünüz kimi qalırdı. 2-yə vuranda 2, minus. 2-ni mənfi 2-yə vurdum, mənfi 4. Mənfi 4 sinus kvadratı, bir dənə sinus kvadratı, mənfi 3 sinus kvadratı. Çünki bu mənfi idi, bu müsbət idi, çıxıldı. Bax, indi yadımıza salaq ki, sinus və kosinusun tək dərəcədən qüvvətləri mənfi 1-1 parçasına qiymət alır.
Amma küt dərəcədən qüvvətləri və ya modulları 0-1 arasında qiymətlər alır. Yəni küt dərəcədən olduğuna görə 0-1 arasında qiymət alır. 2 çıxaq, 3 vurulsun, 0-1 parçasın. 2 çıxaq, 3 vuranda 0-1-ə, 0-3. 2-dən 3-ünü çıxanda mənfi 1, 2-dən 0-ını çıxanda 2. Deməli, bizdən ən böyük qiymət tələb olunurdu 2. Verilənlərin müqabilində sinus alfanı tapmaq tələb olunur. Gördüyünüz kimi, yarım bucağın sinusu verilir. Həmin yarım bucaq 90-180 arasında yerləşdiyi, yəni ikinci rütbə yerləşdiyi göstərilir. Sinus alfanı tam bucağın sinusunu tapmaq lazımdır. Bu, əslində, iki cür həll eləmək olar. Yarımcağın sinusu düsturunu açsam, əgər yadınızdasa plus minus kök altda 1 minus kosinus alfa bölək 2. Gördüyünüz kimi, hal-hazırda orada ifadəni qurub kosinusu taparam, sonra kosinusu uyğun da sinusu taparam. Bu, başqa bir üsulumuz da mövcuddur. Alfa, alfa bölək 2-yə nəzərən 2 qat bucaqdır. Onda mən bu ifadəni 2 qat bucaq kimi açacaq. 2 qat bucağın sinusu kimi. Bu olacaq 2 sinus alfa bölək 2, kosinus alfa bölək 2. 2 qat bucağın sinusu. Gördüyünüz kimi burada da yenə 2 qat bucaqdır. Nəyə görə? Çünki buradakılardan 2 dəfə çoxdur. Ona görə 2 qat bucaq verilmir. Sinus alfa bölək 2-nin qiyməti var. Yerinə qoyacaq. Amma kosinus alfa bölək 2-nin qiyməti yoxdur. Bu bildiyimiz bir şey var ki, sinus varsa yeni bir bucağın kosinus tapmaq problem deyil. Onda kosinus alfa bölək 2-ni kənarda tapaq. Rübə fikir versək, dedik, ikinci rübdəyik, 90-180 arasında. İkinci rübdə kosinus mənfidir. Mənfi kökəndə 1 minus sinusun kvadratı. 0,8, amma mənfi. Hər şeyin qiymətini bildik, yerinə qoyduq. 2 buraq, 0,6, buraq, mənfi 0,8. O da bərabərdir. Mənfi 0,96. Vermiş ifadənin ən böyük qiymətini tapın, tələb elədi. Kəsrin əgər sürəti sabitdirsə, dəyişmirsə, onda kəsr özünün ən böyük qiymətini alması üçün gərək məxrəc ən kiçik qiymətini alsın. İndi gəlin məxrəcin ayrıca qiymətlər çoxunu hesablayaq, heç siz ayrıqda da hesablamayaq, bir yerdə baxaq. 3 bölək. Bayaqlar dedik ki, sinus və kosinus cüt dərəcədən olarsa, ya da modul üçün olarsa, qiymətlər çoxlu 0,1-dir. 0,1. Üstə gələ 5. 3 bölək. 0,1-in üstünə 5 gəlsək, onda, özü istəyirəm, 5, 6. Bayaqlarda qeyd elədiyimiz kimi, kəsr özünün ən böyük qiymətini alması üçün məxrəc gərək onda özünün ən kiçik qiymətini alsın. Çünki sürət sabitdir. Onda, başqa cürdə yəni, bölə də bilərdik. 3-ü 5-ə bölməliyik konkret olaraq hal-hazırda. Amma dediyim kimi, ümumi hesablamağa qalsa, lafisiniz ümumi formasına baxaq. Aralığa böləndə və ya aralığı çıxanda bilirsiniz, çarpaz yerinə yetirirlər. Birinci sağa, sonra solu. 3-ü 6-ya bölsəm 0,5, 3-ü 5-ə bölsəm 0,6. Bizdən ən böyük qiymət tələb olunurdu. Ən böyük qiymət 0,6. Amma birbaşa dediyim kimi, ən kiçik qiyməti bir dəfə götürür, 3-ü 5-ə bölür, 0,6 ilə belə yaza bilərdiniz. Amma bəzi hallar var ki, orada yaxşı olar ki, belə yazasınız. Verilmiş trigonometrik funksiyanın ən kiçik müsbət tam dövrünü tapın. Sinus və kosinus yenə də tək dərəcədən olarlarsa, onların dövrü 2π-dir. Yox, sinus və kosinus cüt dərəcədən olarlarsa və ya modulun içərisində olarlarsa, onların dövrü 2π-dir. Deməli, bunun cavabı ən kiçik müsbət tam dövr 2π-dir. Eyni bir bucağın tangens və katangensinin cəmi 3-dür, onların kublar cəmini tapmaq lazımdır. Yəni, onda vermiş bu ifadənin özünü kuba yüksəldir. Birincinin kubu, ikincinin kubu, birincinin kvadratı ilə ikinci hasilinin 3 misli, ikincinin kvadratı ilə birinci hasilinin 3 misli. Mən oradan ortaq vuruq olaraq birinci ilə ikinci hasilinin 3 mislini çıxardıram. İçəridə qalır onların cəmi, tangens x, tangens x.
Qarabət 3-ün kubu 27-dir. Bir daha fikir verək. Onsuz da birincinin kubu da olacaqdır orada, ikincinin kubu olacaqdır. Mən onları bir yerə qruplaşdırdım. Bir yerə gətirdim. Sonra olmalı idi 3 tangens kvadratı katangens. Sonra üstə gələk 3 katangens kvadratı tangens. Mən oradan 3 tangens katangens ortaq vuru kimi çıxartdım. Tangens plus katangens qaldı. Məqsədim nə idi? Eyni bir bucağın tangensi ilə katangensin hasili birə bərabərdir. Tangensi katangensin cəmini özləri veriblər, 3-ə bərabərdir. 3 vuraq, 1 vuraq, 3 bu elədir, 9. Amma bizə bu ifadə lazımdır gördüyünüz kimi. Onda bu 9 keçir sağ tərəfə. Onda tangens kubu x, üstə gələ katangens kubu x bərabərdir. 27-9, yəni 18. Funksiyanın ən böyük qiymətini tapın. Diqqət eləsəniz, bundan öncəki 4-cü çalışmadakı ilə orada belə bir qayda vermişdik. Dedik ki, y bərabərdir a sinus x, üstə gələk b kosinus x funksiyasının qiymətlər çoxluğu mənfi kök altında a kvadrat plus b kvadratı, bir də kök altında a kvadrat plus b kvadratı parçasından yerləşir. B-nin həmin çalışmadır. İstəsəm, hal-hazırda bunu vurub açıb, sonra a kvadrat plus b kvadratını hesabla bilərəm. Ya da ki, indi hal-hazırda a kvadrat plus b kvadratını hesablayıb kök alıb, sonra yeni 4-ə kök 2-yə vura bilərik. Fərq yoxdur. Mariyyət 2 ədədlərini işləmək daha rahatdır. Bunda kök altında 1-in kvadratı üstə gələk. Mənfi 1-in kvadratı bərabərdir kök 2-yə. Amma dediyimiz kimi bunu qarşıdakı əmsala vurmaq lazımdır. Onda 4-də kök 2, vuraq kök 2, o da bərabərdir. 4-də 2. Başqa sözlə desək, 2-də 1. Cavablara uyğun da yazsaq, 0-da 5. Mən hal-hazırda fikir versinizsə, müsbət formasını götürür. Çünki burada ən böyük qiymətini istəyir. Amma ən kiçik qiymətini istəyirsək, sadəcə qabağa bir mənfi yazacaq. Düzdür, dəyişməyəcəkdir. Yəni, eynən qaydada sadəcə mənfədə qalmayacaq.